Artıq ilin sonudur və sevinirsən ki, ayda bir neçə gündən sonra yeni ildir. Yeni ilin başqa günlərdə nə fərq var əslində? Fikirləşmirsən bu haqda. Bəli, sırf sənin üçün yeni il gününün digər günlərdən nə kimi bir üstünlüyü var? Dərinə getdikdə, əslində böyük əksəriyyətimizin yeni il günü olduğu üçün sevinməyimizə heç bir məntiq əsası yoxdur. Sadəcə olaraq belədir, belə görmüşük, bizə belə öyrədiblər və hamı sevinir deyə biz də sevinirik. Niyə bizə belə öyrədiblər? Ayrı bir sualdır. Bəlkə də ömrümüzdən bir il azaldığını görməməyimiz üçün həmişə maskalamağa çalışıblar bu günü. Ona görə bayrama çevrilir. Bəli, yeni il gününün əslində digər günlərdən heç bir fərqi yoxdur. Sadəcə hansısa hadisə ilə bağlı olaraq ilin hansısa gününü təyin ediblər ki, hər yeni il bu ayın bu günündən başlasın. Yəni, bugün fevralda da, iyunda da və ya hansısa başqa ayda da hansısa bir gün ola bilərdi. Amma mən bugün səni yeni il günü haqqında ilk dəfə olaraq realist olmağa və ona indiyə qədər baxmadığım bir şəkildə baxmağa çağırıram. Çünki sənin iki seçimin var. Ya sən sadəcə olaraq hamı sevinir, ura, yeni il gəlir, hər şey əladır deyir deyə palaza bürünüb elinlə sürünməklə, əslində isə heç bir məntiq və səbəb olmadan sevinə bilərsən, ya da ki, bax, bu da əsl yeni, yeni gün və yeni başlanğıc deyib sevinməyinə həqiqətən məna yükləyə bilərsən. Necə? Mən sənə deyim. Həyatının öz əlində olduğunu görməklə və məsuliyyəti öz əlinə götürməklə, pesimistlikdən uzaq olmaqla, səndən daha yaxşı həyat yaşayanlara həsəd aparıb həsrətlə baxmaq yerinə onlar kimi yaşamağa doğru böyük addımlarla irəliləməklə, sağlam həyat tərzinə qucaq açıb daha gümrah və fərah olmaq üçün çalışmaqla, hər gün idmanla məşğul olmağa başlamaqla, bilmədiyin şeyləri öyrənməyə başlamaqla, hər gün nə qədərsə kitab oxumaq üçün vaxt müəyyən edib ona riayət eləməklə, pis vərdişləri rədd eləməklə və yaxşı vərdişlərə sahib olmaqla, yəni sözün əsl mənasında yeni bir başlanğıca imza atmaqla. Bütün neqativ cəhətlərindən uzaqlaşmış, heç kimin tanımayacağı, aa, doğrudan bu filan kəsdir, bu belə deyildi axı, gör necə düzəlib, gör necə dəyişib deyəcəyi özünü özün olmağından fəxr etdirəcək bir adam olmaqla. Baxın əzizlərim, gəlin səmimi olaq. Çoxu sizə yeni ildə boş-boş yeni maşın, yeni ev, daha yaxşı iş, çoxlu gəlir, nə bilim, milyonlarla dollar pul ya da Maldivə gedib istirahat eləməyə arzulaya bilər. Fərqi yoxdur nə arzulayırlar, amma əsas o da yaxşı yaşamağınızı bu cür arzuların reallaşması ilə əlaqələndirir əksəriyyət. Və bu da sizə təsir edib, hə, düzdür, inşallah o olar, bu olar deyib xoşbəxt olaram fikrinə salır sizi. Bunu bilin ki, istəyir daha böyük eviniz olsun ya da lap axırıncı model maşınınız olsun, fərqi yoxdur. Əgər onun içindəki pessimist, heç bir şeydən razı olmayan, əlində olduqlarına görə şükür hissi olmayan, ancaq onun bunun əlində olanlara həsəd aparan və öz xoşbəxtliyini ancaq hansısa əşyalar, hadisələr və insanlarla əlaqələndirən, bir sözdə bütün xoşbəxtliyinin hansısa gələcəkdəki hadisələrdən asılı olduğuna inanan biri olsa, sizi Lamborghini maşının içinə qoyub, Hindistanın ən varlı adamı olan Mukesh Ambani'nin 1 milyard dollar dəyərində olan evində də yaşatsalar, xoşbəxtliyiniz yenə 10-15 gündən uzun çəkməyəcək. Çünki o evin, o maşının və o tətilin içindəki qəflət yuxusunda yatmış, indiki anının dəyərli olduğunu bilməyən bədbəxt düşüncəli və ömür boyu xoşbəxtliyin gəlib onu tapacağını gözləyib, elə onu gözləyə-gözləyə də öləcək biridir. Ona görə də xoşbəxt olmaq istəyirsənsə, bu yeni ildə sahib olduğun əşyaları çoxaltmaq və dəyişməyə məqsəd qoyma qarşına və heç kimə də bunu arzulama. Qarşına beynini dəyişməyə məqsəd qoy. Düşüncə tərzini dəyişməyi, axmaq vərdişlərini, sağlamlığını müsbətə doğru dəyişməyə məqsəd qoy. Yəni, bir sözlə özünü dəyişməyə məqsəd qoy. Yollarını bilmək istəyirsən, deyim sənə. Birinci növbədə özünü zəif görməyə dayandır. Sənin yeryüzündəki heç bir insandan zəifliyin yoxdur. Fərqi yoxdur, köksən, arıqsan, özünü gözəl sayırsan ya saymırsan, ola bilər lap əlin, ayağın yoxdur, görmə əngəllisən, fiziki cəhətdən digərlərindən geri qalan xüsusiyyətlərin var, fərqi yoxdur. Əgər sən bu videoya baxıb buradakiləri tam başa düşə biləcək və dərk edə biləcək bir beyinə sahibsənsə, sənin heç kimdən, nə hansısa milyarderdən, nə hansısa məşhur insandan, nə hansısa təşkilatın, dövlətin və ya qurumun rəhbərindən, nə də bunları sənə deyən şəxs olan mənim özümdən geri qalan heç bir cəhətin yoxdur. Bu kanalda olan videolara baxıb özünün mənfi xüsusiyyətlərini görüb özünü günahlandırmağı dayandır. Mənfi xüsusiyyətlərin olmağı sənin daha geridə olduğunun göstəricisi deyil. Hamının Alovuza gələ biləcək hamının həddən artıq çox mənfi cəhətləri var. Əksinə o mənfi cəhətlərinizi görüb fərqinə vardıqdan sonra özünüzü günahlandırmağınız sizin başqa milyonlarla insandan daha ayıq, daha qabaqcıl, daha güclü, daha dərin və daha çox inkişaf etmiş insan olduğunuzu göstərir. Ona görə də özünüzə bu yeni il günü bir yaxşılıq eləyin. Gözlərinizi yumun, fikrinizi ancaq özünüzə cəmləşdirib, özünüzə bu sözləri deyin. Mən çox güclüyəm. Mən dahiyəm, mən bacarıqlıyam, mən hər şeyin ötəsindən gələ bilmək gücündəyəm. Mənim həll eləyə bilməyəcəyim heç bir problem yoxdur.
Məni həyatda heç nə və heç kim qorxuda bilməz. Mən əsl sənət əsəriyəm. Sənət əsəri. Bütün hüceyrələrimin, orqanlarımın və bədən üzvlərimin qeyri-adi bir mükəmməllikdə işləyə bildiyi bir sənət əsəriyəm. Bu mənəm. Əsl mən. Özüm. İçimdəki mən. Məni indən sonra arzularıma çatmaq üçün heç kim, heç nə və heç bu hadisə saxlaya bilməz. Zihinix kanalına abunə olub onu izləməyi unutmayın. Təşəkkürlər.